İnsan heç bir şeylə özünü nümayiş eləməməlidir. Biz Allahın əmrini icra eləyəndə də bəzən özümüzü nümayiş elətdirmək istəyirik. Biz ibadətləri eləyirik bəzən, amma elə bir sərgi açmışıq. İstəyirəm göstərim ki, baxın mən nəyəm. Birinə bir yaxşılığı deyəndə sərgiyə çıxardırıq. Hamı bilməlidir ki, filan kəs bir başqasına yaxşılıq elədi, çətinliyi var idi, o problemin həll elədi. Biz özümüzü nümayiş eləmək üçün problem də yaradırıq bəzən. Bu məstlik, bu sərxoşluq o vaxt təhlükəli olar ki, başqalarının təəccübü ilə də üst-üstə düşür. Sən bahalı paltar geyinəndə başqaları da sənə həsrətlə baxırsa ki, güya sən nələrə satmışsan, onlarda zillət səndə izzət gözü yaranır. Onda həmin insan kar olur. Quranın karlıq məsələsi burada yer çıxır ortaya. Ki, sənə baxan özünü zəlil görür, səni izzətli görür. Belə hal insanda yaransa, sən heç vaxt o insana həqiqəti çatdıra bilməzsin, eşitdirə bilməzsin.